yenidən Azərbaycanı tanıyaq və tanıdaq demək üçün bilik meydanına toplaşmışıq. Qonaqlarımız Qax rayonunun təmsilçiləridir. Ədəbiyyatla aranız necədir, Zor? Pis. Pis. Sizi sevindirim ki, bizdə üçüncü sual ədəbiyyat sualıdır. Siz nədənsə Mirzə Kazım bəy belə sual intonasiyasından gedir. Niyə? Sual, cavab intonasiyasıdır. Kitab alıb, kitab oxumalı daha çox sevirəm. Siz onları alırsınız, yəni belə köhnə formatda? Həm ala bilirəm, həm də dostlarımdan götürüb, oxuyub qayıtarıram. Niyə? Bu belə daha maraqlıdır sizdə yoxsa? Ən azından kitab haqqında öncədən biliyin olanda kitabın nə dərəcədə yaxşı səviyyədə olduğunu bilirsən və məsləhət görürlər. Maraqlı filmlərə baxmağı sevirəm. Maraqlı filmlərə. Maraqlı film sizcə hansıdır? Maraqlı film. Məsələn, Lord of the Rings, Yüzüklərin Əfəndisi, onu sevirəm. Bundan başqa Game of Thrones ola bilər. Ooo, Game of Thrones. Və üçüncü sual, ədəbiyyat sualıdır. Ədəbiyyatla necə daranız? Normal. Normal. Sual verədi. Bir sitatdır, sitatı oxuyacaq bunu sizə. Vaxt getməsin. Buyurun. Şahbaz bəy. Hal-hazırda Azərbaycan Texnika Universitetinin sabah qruplarının 4-cü kurs tələbəsiyəm. Boş vaxtlarımda tenis, şahmat, futbol oynamağı xoşlayıram, intellektual oyunlara baxıram, elmi fantastik kinoları xoşlayıram. Bilik böyük dəryadır. Öyrəndikcə, daha da dərinlərə baş vurmağı tələb edir. Əziz gənclər, oxuyun, öyrənin, biliklərinizi artırın, təkmilləşin. Belə olan halda, yüksək nailiyyətlər əldə etmək imkanınız da çox olar.